Yanvar ayından etibarən aylıq əmək haqlarında və pensiyalarda artım oldu. Bu artım ailə büdcəsinə nə kimi təsir etdi? Bölgə üzrə əməkdaşımız Şirvan sakinlərinin bu məsələyə münasibətini öyrənib. Bizim gördüyümüz bir şey dəyişmir. Mənim hiss elədiyim, gördüyüm bir şey dəyişmir. Bizim maaşımız elə 280-290 idi və 280-290-da qaldı elə. Demək olar ki, dükanlarda gün-gündən qiymətlər artır. Ancaq pensiyaya nə qədər qalxıb ki, 8 manat. Bu, bugünkü gündə heç kimi qane eləmir o. Heç kimi qane eləmir. Onu yenə artırırlar da, Allah köməklər olsun. Biri var ki, artmaya, ərzaqın nə qiymətləri qalxa, heç olmasa dalbadal gedirlər. Eyni şey saxlayırlar. Yəni sizi qane edir? Edir də, edmir də.